Azərbaycanlı müəllim bundan öncəki fəaliyyətlərinə, müəllimlərin hüquqlarını müdafiə etdiyinə, məhbus müəllimlərin azadlığını tələb etdiyinə görə hökumətə qarşı təbliğatda ittiham olunub. Aprelin 25-də İran Kəşfiyyat Nazirliyinin əməkdaşları Əhməd Nəqəvinin evinə basqın edərək onu qandallayıb və özləri ilə aparmışdılar. Tanınmış ictimai fəal bundan öncə də dinç fəaliyyətlərinə görə bir neçə dəfə saxlanılıb.